Merhaba dostlar, Qəbələdə dadım duzun şirniyyat evindəyik. Şəhid analarının sevimli məkanıdır. Anamız deyir ki, mən bunları çox sevirəm, onları görürəm. Dadım duzun şirniyyat evi və Beyləqandan gələn şəhid anaları. Dadım duzun şirniyyat evinin rəhbəri görüşür şəhid anaları ilə. Çok güzel bir mekandı dostlar. Arzuladığın yer buraydı anacığım. Evet, biz müqəddəs yerdə görüşdük. Yani bizim güzel, değerli xanımımız orada Beyləqanda Hazreti Cəciz Peygamber deyilən bir yere geldiler. Şəhidlərimizi ziyaret ettiler. Ben özüm Kəlbəcər qaşqınıyam. Yani düzdür, hal-hazırda Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, Ali Baş Komandanımıza Allah can sağlığı versin. Ancaq ən çox yük düşür şəhidlərimizin üstünə. Haqqımızı halal edin, hər birimizin əlindən öpürəm. Burada olan, olmayan, bütün şəhid analarının əllərindən öpürəm. Yəni, haqlarını halal eləsinlər. Nə qədər, bayaq müəllimiyə deyirəm ki, portaldan keçmişəm, gedəcəm bu yay. Kəlbəcəri, yəni görməmişəm mən. Düzdür, 2 yaşından oradan çıxmışam, ancaq görməmişəm. Prost, papa hər dəfə danışırdı, 30 il dayanmadan televizor açıb xəbərlərə baxırdı ki, dinməyin, sakit olun, prezident gedib hansısa Parisdə Qarabağ məsələsini qaldırır. Deyəndə deyirdim ki, ay papa, onu deyə da Kəlbəcəri unut. Papa əsəbləşirdi, siz bilmirsiniz, siz bilmirsiniz, alınacaq, alınacaq. Dünkü gündə şəhidlərimizin sayəsində, qazilərimizin sayəsində alındı bu torpaqlarımız. Mən papama ilk müştuluğu mən verdim papama. Bir də papamdan üzr istədim. Dedim ki, papa, üzr istəyirəm də, yəni mənim bağışda mən sən hər dəfə xəyallarını yəni puç eləyirdim. Qaşqınlıq ləsqam var idi, onu da cırdım. Dedim ki, mən bu gündən qaşqın deyiləm. Mən o müharibə vaxtı nə qədər stres keçirmişdim, düzdür, ürəyimdə qüsur var idi, ancaq o qədər döyüldü da. Mənim ürəyimdə 3 dənə damarı genişlənmişdi. Demək olar, müharibə bitəndən sonra aprelin 22-si mən getdim ürəyimə. O qədər sevinirdim ki, hətta Şuşanın alındığı günü mən pəncərədən, kılçalarım tutuldu, pəncərədən qışqırdım. Ki, ay Şuşalılar, şeydir, Şuşa alındı, Şuşa alındı. Sevinçdim. Hə, yəni ki, bir qaşqın kimi, keçmiş qaşqın kimi, nə biləm, bir ən çox o şəhidlərin haqqı mənim üstündə düşür də. Yəni, mənim torpağımın üstündə şəhid olurlar, nə biləm, yəni haqqı ödənməz. Neynəsən, bugünkü gündə siz oturmuşsunuz orada, mən ayrı bir stolda. Allah şahiddir ki, mənim sizə baxıram, mənim ürəyim içərdən çırpınır. Yəni, çox pis oluram. Dönələrlə deyirəm, haqqı necə halal edin. Düzdür, yalan danışmayacağım, şəhidlərimizin indi görürəm, bilirəm valideynlərini, yəni indi belə tanıyıram. Amma Allah şahiddir ki, hər bir şəhidi mənim üçün eynidir. Mənim öz xalam oğlu da şəhid olur, Abdullayev Rasim. Məkanı cənnət olsun. Həkim Polkovnik Leytinat, Rasim Abdullayev. Yəni, Şuşada ilk ziyalı şəhidimiz Rasim Abdullayev. Həkimlərin sırasında görmüşəm. Bəli, yəni ki, şəhid hamımızdır, qazi hamımızdır, vətəndə hamımızdır. Biz hansısa başqa ölkənin qaşqını olmamışıq. Biz öz torpağımızın, öz vətənimizin qaşqını olmuşuq. Ona görə qazisi də mənimdir, şəhidi də mənimdir. Yəni, o içində olan ağrını, yəni, heç kim bəlkə də bilmir. Çünki sənin ürək ağrını, ana, sən elə bilirsən, səndən başqa heç kim bilmir. Mənim ürək ağrımı mən elə bilirəm, məndən başqa heç kim bilmir. Hər kəsin ürək ağrısını özü bilir, özü yaşayır. Ona görə də, yəni, haqqınızı yenə deyirəm, halal eləyin, ötürəm əllərinizlə. Məkanları cənnət olsun, onsuz da cənnətdir. Yenə də haqqınızı halal edin. Allah sizin canınızı hörmət eləsin. Kim ki şəhid deməyənlər də var. Analarına hörmət qoyur, şəhidmət sizə hörmət qoyur. Allah günlər. Bizə nə lazımdır? Xoş gördünüz. Xoş gördünüz bizə bəsdir ki, şəhid anaların sayılır. Çox sağ olun, çox sağ olun. Eşidən anamız, tanışlığınızdan başlayaq inşallah. Bəli, bir gün mən Beyləqan
ziyaretgahındaydım. Yani ben her gün orada olam. Tesadüfen ile hemen günde orada gördüm ki bu bizim kızımız, yanında şehit anası, ailesi, şehidin bacısı, bacısı uşağı. Artık o turala gelen, oğluma gelen yoluna ziyaret edip gelirler. Ve orada görüştü de, ana bu nedir, bura nedir bile. Dedim, burada benim oğlumun bey otağıdır. Evde kısmet olmadı, burada kurmuşum. Geldi, gözyaşını saklayamıyorum. Geldiler, ziyaret edildiler. Söhbet edildik, tanıştık. Ve o vaxtdan dedi, ana benim gönderdi götü. Ne bak, Qəbələyə ayın düşerse, mütləq bir sərəfəri baş çekersen. Dedim, gelirik bir fərdə, oğamızı da veririk. Elbette, biz Qəbələyə dəfələrlə gelmişik, gelirik de. Yani şehitlerin mevludunda, il dönümlerinde. Artık bura bizim için o kadar doğma olur ki. Ben Allah düz derim. Yani öyle bir ki Beyladan kimi ikinci bir benim doğma yerim var. Gedeceğim. Bakıda bana doğmadı bura. Bak o cür yani. İnsanlar da güzel. Qonaqpərvər. Allah her birinizden razı olsun. Allah övladlarınızı gözünüzde çırağı eləsin. Bak bu məkanını həmişə uğurlu eləsin, qonaqlı qara eləsin, rüzili bərəkətli eləsin, daim həyat üzünüzə gülsün, xoş günlər görəsiniz. Yəni bu şəhidlər nədən şəhid oldular? Bax, xalqımız bugünkü günü, bax belə rahat, firavan, xoş yaşasın, körpələr müharibə səsi eşitməsin, cavanlarımız müharibə görməsin, heç bir anaların gözü yaşlı qalmasın. İnşallah bizim dövlət başçımız, Ali Baş Komandarımız, bizim hərbiçilərimiz, əsker və zabitlərimiz elə bir artıq ordu yaratdılar ki, xalqın dediyi nəticəsində düşmən də torpağımızdan dəf olub getdi, torpaqlarımız qaytarıldı, daha bizə nə qaçqın olacaq, nə köçkün olacaq, hər bir torpağımız xalqımızın özünə məxsusdur. Sağ olun, bir daha qurban olun. Bak, belə qarşıladığınız üçün də belə bizim üçün süfrə bizim üçün xoşum, həmişə, haçan gəlsəz, nəinki siz bütün şəhid analarına qapınız hər zaman açıqdır, hər zaman. Yəni siz bizim fəxrimizsiz, biz sizlərlə fəxr edirik. Ora gəlməyim də çox böyük bir təsadüf olmuşdur. Çöldə krant var, nəsə eləyirəm, bilməm, gülləri suluyuram nə. Gördüm bir şəhid anası oraya yaxınlaşır. Anam da birinci dəfədir görürəm, rayondan deyil, bizim kəndimizdən. Gəldi əllərin yumağa, dedim ana, gedək sənə çay verim. Dedi, yox bala, mən orası getməliyəm. Dedim, zərər yoxdur, gedək bir dənə mənlə otur, sənə çay verim. Gəldi, oturdu, dedi ki, 90-cı ildə şəhid olmuş oğlumun məzarı var Peyğəmbər qəbristanlığında. Mən ora hələ ayağımı basmamışam. O qədər tutdu o cümlə məni ki, gör üstündən 30 il keçib. Ana bugün o torpaqların azad olunmasına sevinir, amma 90-cı ildəki o məzarlığa hələ ana gedə bilməyib. Deyir, mən düzdür, oğlumun qəbri deyir, oradan çıxdı, gəldi, sümükləri gəldi, amma mən onun ilk bastırıldığı, tapşırıldığı torpağı mən görməmişim. Dedim ki, ana, nə olar, mən aparım səni ora. Yəni bu cür tanışdığımız olub bizim onunla. Dedim, bir günlərim də zəhv vurdum, nömrəsini götürdüm. Dedim ki, ana, sən müsaitsənsə, mən səni ora aparmaq istəyirəm. Üzr istəyirəm, dönə-dönə böyüklərimizdən, yoldaşımla məsləhət elədim. Dedi, onu edin, sən haçan desən, sən haçan düz gəlir, iş və görə gedin. Elə oldu, biz getdik. İndi gəlirlər bizə, mən böyük anam kimi, nənəm kimi, nə bilim. Mən necə görürsə, mən onu nəvəsi yaşdayam, ya qızı yaşdayam. Hər nənsə, gözümüzdə yeri var, haçan gəlsə, nəinki o hamısı, mən hər zaman qulluqlarında hazıram. Çox sağ ol. Yetdiyi qədər, canımın yetdiyi qədər. Ruzunu Allah insana yalnız özü üçün vermir, özü üçün qismət eləmir. Allah o ruzunu verirsə, mütləq ki onun bərabərində kimlərsə də gətirir. Çox şükür bu günə ki, Allah bizə bu qapıları açıb. Qaldı siz şəhid analarına nə desək, nəyinəsək, haqqınız heç bir zaman ödəməyir. Heç bir zaman bizim elədiyimiz sizin elədiklərinizi yandım. Mənim o Peyğəmbər qəbristanlığındakı o gördüyüm mənzərədən sonra mən də yoldaşım da biz özümüzə gələ bilmədik. O şəkil hələ də məndədir. Həqiqətən bəy otağı kimi bəzənmiş bir ev idi. Hətta ananın özünə saxladığı o yer, qəbri yeri. İnsan diriykən ölə bilirmiş. Mən onu gördüm. Və heç bir zamanda yadımdan çıxmaz o şey, mənim heç vaxtı unutmaram. Mən sənin ömrü boyu alan kimi onu heç kimə əvəz edə bilməz sözsüz ki, amma
Her zaman her şeydə hazır. Elə darıxır da sizə çatmağa. Allah Allah. Yol boyu sizə nə vaxt çatacağımızı soruşurdu. Şükür ki çatdıq. Məkanınızdan sizə xeyir versin, bərəkət versin. Övladlarınızın üstündən əskik eləməsin sizi. Allah təala heç bir evə, heç bir anaya övlad acısı yaşatmasın bundan sonra. Bizə bugündən sonra nə lazımdır qızım? Bizə mənəvi dəstək. Kiməsə, harasa geçsək, o bizə bir şəhid anasıdır ki, deyir, gəlir. O şəhid anasına adi bir stəkan çayı gülər üzlə bizə qoysa, o bizə dünyadır. Biz heç kimdən heç nə ummadıq ki, kimsə bizə maddi dəstək olar. Bizə mənəvi dəstək lazımdır ki, bizi saysınlar. Bizim də saylanda, biz bilirik ki, bizim balalarımız yaşayır ki, biz də sayılırıq. Biz də müvəqqəti qonağıq da bu dünyada balamızdan sonra bizim yaşamağımız boş şeydir. Düzdür, yaşayırıq balamızın xətrinə ki, nə qədər ki, onları yaşatmalıyıq hələ biz. Yenə də Allah cəm şəhidlərimizin yerin cənnət məqamlarını uca eləsin. Mən həmişə demişəm də deyirəm, mən heç vaxtı dördüncü ilə keç, mən demərəm ki, Allah şəhidlərimizə rəhmət eləsin. Mən o rəhmət sözünü onlara yaraşdırmıram. Adi ölüyə də rəhmətdə ona da. Bunlar onlardan bir pillə də olsa yuxarıdır. Ona görə həmişə deyirəm ki, Allah məqamların uca, yerlərin cənnət, ruhların şad eləsin. Çox sağ olun, çox sağ olun. Bunların ki budur. İşte Rabbimiz anasın. Biz de öyle böyle qanlıyıq. Bunlar böyle qanın özündəndirlər. Mən də kəndindən bizi dərd birləşdirib bu anaların hamısını birləşib gəlir. Biz Qəbələdə çox olmuşuq. Doğrudan da Qəbələnin cəmatı çox mehriban cəmatı. Elə bir gün də sizi gördük. Siz de onların bir nümayəndəsi. Allah məkanını uğur eləsin. Allah ruzunu bol eləsin. Allah balalarını atalarını alıb öyütsün. Çox sağ ol, Allah razı olsun ki, şəhidə dəyər verən hər bir kəsdən Allah razı olsun. Allah səndən də razı olsun. Gün o gün olsun, siz də gəlin. Doğma Kəlbəcəri ziyarət edirsiniz. İnşallah. Ben yenə deyirəm, hapiyyət edirəm ki, bu yay getmək istəyirəm, portaldan keçmişəm ora. Allah şahiddir ki, sırf o şəhidlərə görə. Çünki bir dənə söhbət oldu, asant xidmətə getmişdim, pasport üçün sənət almalıydım. Oradan da Tarus'un böyüğü var idi, müəllimin adı yadımdan çıxıb. O mənə sual verdi ki, sən Kəlbəcərlisən, dedim hə, dedim Murovun o biri tayıdır. Dedim ki, hə, o biri özü bizim vətəndir. Dedi ki, gedəsən, belə gördüm ki, aqressiv cavab verir mənə. Dedim ki, hə, getməliyik necə, yəni getməyək. Bəs, dedi, bəs görməmsən axı oran, necə deyirsən gedib? Dedim, mən görməmişəm, amma orada nə qədər şəhidlərimiz olub, onlara xatir getməliyik oram. Deyəndə durdu, dedim, mən qaşqınları görəndə içində biraz şey oluram ki, mənim balam Murovdağda bir dənə gözümün ağı qarası bir balam şəhid oldu, özü də uşaq təzə getmişdi. Mən deyib, pis oluram ki, getməyəcəklər də, mənim balam ora vətənə torpaq alacaqlar, amma getməyələr. İndi sən deyir, belə deyirsən, o qədər deyir mənim elə bir içimin o yarama su səbdir. Hə, durdu mənlə kişi, böyük də kişi idi, qucaqladı məni. Dedi ki, balam, dedi, çox sağ ol, özün ağ olsun ki, elə deyirsən ki, o şəhidlərin xatirinə gələcəm. Xatirinə mən ora getmək istəyirəm. Allah kimi anasın. Amin, indi yenə deyirəm, keçəydi, portaldan keçib onlara görə, geyib görüb gəlmək istəyirəm. İnşallah Allah qismət edəsin. Günlər nəsib eləsin. Allah sizin kimi qızlarınızı oğullarınızda var eləsin. Biz sizin sayınızdır. Deməli dostlar, Dadım Duzum Şirinət evindəyik. Bura çox gözəl ailəvi məkandır. Bizim bu müqəddəs şəhid analarımızı buranın müdürəsi qonaq dəvət etmişdi. Bizə çox gözəl çay süfrəsi açdı və sonuçda burada arzular yazılan bir ağacımız var. Yəni ki, öz ürəyindən keçən sizləri kağıza cızıb asırsan buradan. Şəhidimizin anası yazır. Baxaq nə yazır. Şəhidsan.
Təşəkkür də bilirik. Qulağı da o həmin ailəyə Firmalarının anası. Mekanımızın Allah xeyir versin. Teşekkür ederim. Sağ ol. Hoş geldin. Sağ ol. Çok sağ ol. Deməli dostlar, Qəbələdəyik, Noxur Qışlaq kəndinə gəlmişik. Şəhid qardaşımız Novruzun anım günü olacaq. Analarımız şəhid balalarını ziyarətə gəliblər. Allah bütün şəhidlərimizin məqamını uca etsin. Allah şəhid analarına uzun ömür can sağlığı versin ki, öz övladlarını yaşatsınlar inşallah.